Gəl, gəl gör nə göstərirəm. Bax, bir maşınlıq həyəti. Görürsüz? Bir, 2, 3, 4, 5, 6 daş hündürlüyündə. Hamısını bir-bir detalı ilə göstərim ki, hər biri üçün, yəni tam şəkildə aydın olsun. İsitmə sistemi kombidir. Qazı, suyu, işığı daimidir. Videomuzu sona dək izləyin. Qiymətini də deyəcəyəm, sənədlərini də. Gəlin, bax bura gördüyünüz kimi koridor hissəsidir. Bax, girişdən sol tərəfdə mətbəxdir. Gəl bax. Bax, mətbəxdir. Mətbəxdə mebellər qalacaq, elektrik əşyaları götürüləcək. Soyuducu ilə paltar yuyan. İndi getdik qonaq otağına. Bir dənə qonaq otağına baxın. Həm geniş, həm işıqlı. Və bir də onu xatırladım ki, dəyərli izləyicilər, paket kupçadır. Təcili olaraq satılır. Tam təmirlidir. Yenə deyim, isitmə sistemi kombidir. Bura sanitar qovşağıdır. Gəl. Bura isə böyük yataq otağıdır. Hər birisi təmirlidir, yenə deyirəm. İşıq, qaz, su daimi olmaqla bərabər hamısının belə deyim də sayğacladır. Bura isə kiçik yataq otağıdır. Burada kiçik yataq otağıdır. Gördünüz? Hər birisinin pəncərəsi var. Bu yataq otağında demək olar ki, əşyaların hər birisi qalacaq. Kiçik yataq otağında bir dənə yataq dəsti, yəni qoşa kravat götürüləcəkdir. Mətbəxdə elektronik əşyalar götürüləcəkdir. Qonaq otağında isə bir dənə bu qabaq stolu ilə televizor götürüləcək. Qalan bütün əşyalar qalır. Əvvəldə də bildirdiyim kimi bu həyət evinin sənədi paket kupçadır. Qiyməti isə nə az, nə çox. 66 min manatdır. Ev sahibi bildirir ki, əgər real alıcı olduğu təqdirdə cüzi endirim olunacaq. Yerləşir Abşeron rayonu Masazır qəsəbəsində. Çox gözəl bir ərazidədir. Məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər əsas yola, yəni Əliağa Vahid küçəsinə təxminən 200 metrlik məsafədə yerləşir. Dəyərli izləyicilər, bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.